Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günləri mən bulqurdan çox dadlı, çox gözəl bir yemək hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonacan izləyin. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 2 stəkan incə bulqurun üzərinə 2 stəkan qaynar su əlavə edib 10 dəqiqə gözlədəcəm ki, bulqur yumuşalsın. On dəqiqə keçibdir. Artıq bulqur yaxşı yumuşaldı və suyu yaxşı canına çəkibdir. Təkrar qarışdırıram. Və islatdığım bulqurun üzərinə 1 stəkan manna əlavə edirəm. Və yarım stəkan un və yarım yemək qaşığı yemək duzu, 1 çay qaşığı sarı kök, yarım çay qaşığı qırmızı pul biber, yarım çay qaşığı qara istiot və bir ədəd yumurta, bir yemək qaşığı da tomat əlavə edib əlimlə yoğuracam. Xəmir halını gəlincəyə dək yoğururam. Artıq yaxşı yoğurub bitirdim. İndi isə əlimi suya batıraraq xırda toplar halına gətirirəm. Əlimi suya batırıram ki, xəmir biraz yapışqan olduğu üçün suya batıranda çox rahat yuvarlı hala gətirmək olur. Bulquru xırda toplar halına gətirdim. İndi isə qaynayan suyun içərisinə bir yemək qaşığı duz əlavə edirəm və hazırladığım bulqurları da qaynayan suyun içərisində 15 dəqiqə qaynadıram. Artıq bulqurlar bişibdir. Qaynayan suyun içərisindən bulqurları çıxardıb bir qabın içərisində əlavə edirəm və bir tabanın içərisində sos hazırlayacağım. Bulqurları qaynayan suyun içərisindən çıxartdım və bir tabanın içərisində sos hazırlayacağım. Sos üçün bitki yağı əlavə edirəm. Və bir yemək qaşığı tomat, bir çay qaşığı sarı kök, yarım çay qaşığı qırmızı pul biber, yarım çay qaşığı da qara istiot əlavə edib, qarışdıraraq tomatın rəngi çıxıncaya dək qovururam. Və artıq tomatın rəngi çıxdı, qaynatdığım bulqurları da tomatlı sosun içərisinə əlavə edib, bir qədər 5-10 dəqiqə birlikdə qovururam.
Artıq bulqurlar da çox gözəl qovruldu. Ocağın altını söndürürəm. Budur mənim yeməyim hazırdır. Çox gözəl, çox dadlı, ləzzətli bir yemək alındı. Görünüşü qədər dadı da gözəldir. İnşallah ki, hər kəs hazırlayar. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub. Və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub, like edin. Və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.